Salam əziz izleyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərlə mən Ayşə Cəbbarova. 20 iyun ibtidai sinif müəllimlərinə düşən sertifikasiya suallarına baxacaqsınız. Bildiyiniz kimi təhsil müəssisələrində 20 iyun tarixindən etibarən həm Azərbaycan dili, həm ibtidai sinif müəllimləri üçün sertifikasiya təşkil olunur. Nə bu bu gün, yəni ilk gün idi ki, sertifikasiyanın yəni 20 iyun tarixli günündə ə, riyaziyyat ibtidai sinifin riyaziyyat sualları ə, təqdim olundu və bu nümunələr hamısı ki, məndər tərəfindən bizə ötürülüb. Müəyyən qədər şərtlərdə ə, belə deyək də fərqliliklər ola bilər. Lakin o demək deyil ki, imtahanda bu mənə mütləq düşəcək belə bir anlayış yoxdur. Lakin oxşar nümunələri görə bilərsiniz səviyyə cəhətdən. Ona görə ancaq bir suala köklənmirik və sualların izahını, sadəcə izahını, yollarını bilmək lazımdır ki, rəqəmlər dəyişilsə bu bizi çaşdırmasın. Yəni əzbərləmirik. İlk sualımız gördüyünüz kimi belə bir saat gün məsələləri ilə bağlıdır. Deməli, günün keçən hissəsi qalan hissəsindən 3 saat 20 dəqiqə çoxdur. İndi saat neçədir? Keçən hissə və qalan hissə qeyd edirik. İndiki saatımızı deyirsə, həmişə keçənə baxın. Həmişə. Və deyir ki, günün keçən hissəsi qalan hissəsindən 3 saat 20 dəqiqə çoxdur. Qalan hissəyə x yazanda keçən hissə x üstə gəlsin. 3:20 qeyd edək. 3:20. Və bunu bərabər edirik 24 saata. Amma burada 20 dəqiqə gördüyüm üçün artıq 24 saat parçalayıb 23 60 kimi yaza bilərik ki, dəqiqəni dəqiqədən, saatı saatdan çıxa bilərik. Və gəlin bunu hesablayaq. Əziz müəllimlər bərabərləşdiririk. Baxın bu xlar cəmlənir olur 2x üstə gəlsin. 3:20 və bunu da bərabər edirik 23:60-a. 23:60dan 3:20 çıxanda saatdan saat, dəqiqədən dəqiqəni çıxarıq. 2x = 20 40 Bu ikini həm saatə, həm dəqiqəyə bölsəz, əgər x-i neçə taparsınız? x-i tapacaqsınız. 10 20. Düzdürmü? 10 20. Və bizdən nəyi soruşur? İndi saat neçədir? İndi dəyənə demişdik ki, hansı? Saata baxırıq, keçən saatdır. Keçən saatımızda nə demişdik? x üstə gəlsin 3:20. X-i necə tapdıq? 10 üstün 10:20 tapdıq. 10:20-nin üzərinə 3:20 gəlsəniz, olacaq 13:40. Yəni saat 13:40 olacaq. Düzgün cavabımız 13:40. Növbəti sualımız belə bir nümunədir, əziz müəllimlər və bu da ədəd ortayına bağlıdır. Deməli, bu tip tapşırıqlarımızda ümumi orta bal, anlayışını görə bilərsiniz, moda sözünü görə bilərsiniz, ən böyük fərq sözünü görə bilərsiniz, bir də statistik orta. Statistik orta median deməkdir. Yəni bugünkü sessiyada əgər ədədi orta düşübsə, sabahkı sessiyada ən böyük fərq düşər. Ən böyük fərq hansıdan? Yəni ən böyüsündən ən kiçinin çıxılması. Median dedikdə ədədləri artan sırayla düzüb ən ortadakini götürmək. Əgər cüt sayıda qalmırsa, ən ortada duran 2 ədədi götürüb 2-yə böləcəksiniz. Azdan, yəni çoxa doğru düzməklə, düzmək ilə düzmək şərti ilə. Burada ancaq ədədin ortasını istəyir. Burdakı dənləri toplayıb neçə neçə ədəddir? 1 2 3 4 5. 5 ədəddir. 5-ə böləcəksiniz və bu ümumi cəmlərimizi 5-ə bölsəniz alacaqsınız düzgün cavab 75. Növbəti sualımıza baxırıq. 1 kvadrat metr sahəni rəngləmək üçün 2 litr boya lazım oldu. Eni 6 metr, uzunluğu 72 metr olan sahəni rəngləmək üçün 4 litrlik qutulardan neçəsi lazımdır? Normalda 1 kvadrat metr sahəni rəngləmək üçün neçə litr qab, neçə litr boya lazımdır? 2 litr. Bəs 12 metr eni də 6 metr olan Ənə e, 6 uzunluğu 12 metr olan sahəni rəngləmək üçün nə qədər görək lazım olacaq boyamız? 12 vurulsun 6 qədər. Yəni 72. Yəni 72 kvadrat metr üçün nə qədər istifadə olunar x itir. Və biz bunu çarpaz vurarıq. X bərabər 144. E, deməli litr. Və biz deməyəcəyik 144-dür cavab, çünki də rəngləmək üçün neçə 4 litrlik qab lazımdır? 144 bölünsün 4. Yəni neçə litr olacaq, neçə qab olacaq, neçə qutu olacaq? 36 qutu. Bizdən gördüyünüz kimi qutu sayını soruşur. Davam edirik. Qeyd edir ki, eni, baxın elə bir düzbucaqlı çəkək. Eni 23 sm, uzunluğu enindən 19 sm çox. Yəni 23 + 19, yəni 42 sm bucağın perimetrin 2 mislidir. Gördüyünüz kimi təkcə perimetri demir. Biz bu bucağın perimetri necə tapılırdı? P = 2 * a + b kimi. 2-ni vuracaqsınız 42 + 23-ə və siz beləliklə perimetri alacaqsınız. Sonra aldığınız ədədi 2 qatın, çünki 2 mislini istəyir sizdən. 42 və 23-ün cəmi bizə verəcək 65. 65-i 2-yə vuranda alacaqsınız. 130 və perimetrin ə, deməli kimisi deyəndə də 130-u vurasınız 2-yə, deyirsiniz 260. Demək bu misalımızın cavabı olacaq 260. Davam edirik, müəllimlər. 45 dərəcəli açıq Əm 45 dərəcəli bucaq açıq bucağın hansı hissəsini təşkil edir. Biz bildiyimiz kimi müəllimlər açıq bucağımız baxın bu bucaqdır və bu 180 dərəcəni əhatə edir və 45 dərəcəli bucaq təxminən bucür yerə almaqda olacaq və biz bunun hansı hissə dediyi üçün Böyük hissə məxrəcdə, yüksəkdə isə, yəni sürətdə isə 45 turacaq və ixtisar aparacaqsınız 4də 1. Deməli, 45 dərəcəli bucaq açıq bucağın 4də 1 hissəsini təşkil edir. Burada bizdən 90, yəni açıq bucağın əvəzinə düz bucaq verər, düzbucaq. 90 tam bucaq verər 360 dərəcə götürməlisiniz. Am bu şərtləri bilməlisiz. Əgər bu silsiyada açıq buca düşübsə, növbəti silsiya da tam buca düşə bilər. Suallar eyniyyət təşkil edir, lakin fərqli şərtlərdən çıxış edir. Demək, natamam qismət 20. Hər hansı bir bölünən var, bölünəni. Demək, qalıq 17-dir, natamam qismət də 20-dir, qalıq 17-dirsə ən kiçik bölünəni. Demək, qalıq 17-dirsə biz burada 18 yaza bilər, avtomatik. Deməli 18-i 20-yə vurub üzərinə 17 gəlməsiniz ki, bölənə alasız. Yəni natamam qisməti bölənə vurub qalığıd üzərinə gələcəksiz. 18-i 20-yə vura 360, üstünə də 17 gələndə 377 cavabını ala bilərsiniz. Davam edirik. Belə bir Kater məsələsidir. Deyir katerin öz sürəti çaynaqma sürətindən 10 dəfə çoxdur. V kater var və V, v çay var. Birinci cümləmiz də demək istəyir ki, kater çaydan 10 dəfə çoxdur. Çaya x təndə kater olacaq 10x. 10 dəfə böyükdür, deyir. Düzdürmü? Deyir ki, çayın axınına qarşı 5 saatda 90 kilometr yol gedib. 90-ı 5-ə bölək. Alaq 18 kilometr bölünsün saat. Demə bu axına qarşı sürəti 18 kilometr bölünsün saat. Olur. Gəlin indi görək xətin öz sürətini və çayın axma sürətini. Axına qarşı dediyi üçün 10x-dan x çıxacam, olacaq 9x və bu da 18-ə bərabər olacaq. 9x = 18. x-i necə aldım? 2. Deməli, belə nəticəyə gəlirəm ki, çayın sürəti 2 km/saat, xətin sürəti 2 * 10, yəni 20 km/saatdır. Variantlarda demək götürməli idiz ki, 20 və 10. Üzərisin 22. Düzgün cavabımız baxım budur. Davam edirik növbəti sualımızla. Deməli belə bir fiqur verir ki,dir üçbucağın iki bucağı 72 və 43 dərəcədir. 72 dərəcə və burada 43 dərəcə yazırıq. Bura isə bir x yazaq. Üçüncü bucağı neçə dərəcədir? Demək istəyir daxili bucaqların cəmi bildiyiniz kimi 180 dərəcədir. Yəni 72 + 43 üstə gəlsin 3-cü bucaq x = 180, düzdürmü müəllimlər? Və biz burada artıq 72 və 43-ün cəmini tapaq, sonra 180-dən çıxarıq. x = 180 - 115 x-də bərabərdir 65. Demək, 3-cü bucaq neçə dərəcə olar? 65 dərəcə. Növbəti sualımıza keçid edirik. Bunu bayaq yazdıq. Növbəti sürət məsələsidir. Aralarındakı yolun uzunluğunu 270 km verir. A və B məntəqələridir. İki şəhərdən vasitəçi yola düşür, bir də digər avtomobil yola düşür. Digərinin sürətini vermir, amma vasitəçi V sürət 72 kilometr/saat olan avtobus. Avtobusun sürəti 72 kilometr boyunca saat verir. Dərək iki şəhər arasındakı məsafəni neçə saatda gedər? Vasitəçi, vasitəçinin sürəti məlum deyil. Biz belə bir düstur keçmişdik. S bərabərdir T vurulsun V1 üstə gəlsin V2. İndi bizim bu V1 V2-imizi nə əvəz edir? 72 və digər V2 ədədi. Yəni 72 üstə gəlsin V2 vurulsun T zaman, yəni 3. eşittir ümum uzunluğu 270 72 üstə gəlsin V2 bərabərdir 273-ü bölüb 90 deyəcəksiniz. V2-nin sürətini tapmaq üçün 72-dən 90-a 72 çıxaram. Onlar 18 kilometr bölünsün saat. Tələsmirik. Deyir ki, kivazibəcə daha orso vazibəcə iki şəhər arasındakı yola neçə saatda keçər? E, Ümumi uzunluğumuz 270. Deyir 270-i bölərik sürət 18-ə. Deyir ki, 15 saatda keçər. Düzgün cavabımız 15 saat. Davam edirik, müəllimlər. Oy, üzrünüz sayın. A, növbəti sualımız a, belə bir sualdır. Davam edirik. Aha. Deməli, yaş məsələsinə, bənzər məsələsinə yaş məsələsi. Deyin, ədədlə ortaqla bağlı bir a, Beləlikdə sintez olunmuş bir nümunədir. Üç qardaşın yaşlarının ədədi ortası 18-dir. 3 x 18, 18. neçədər 54. Yaşları cəmi 54 tapdıq. Birinci qardaş üçüncü qardaşdan birinci, ikinci və üçüncü qardaş yazaq. Birinci qardaş üçüncü qardaşdan 14 yaş böyükdür. Üçüncü qardaşa x yazanda birinci qardaş x+14 olacaq. Soruldu ki, onların ədədi ortası 18-dir. Yəni ki, x+14 Birinci qardaşda gəlsin x, ikinci qardaş bölünsün 2 nəfərə bərabərdir 14. Necə deyildi? 18. Və biz bunu çarpaz vursaq 2x də gəlsin 14 bərabərdir 36. 2x bərabərdir 36-dən 14 çıxacağıq, edəcək 22. x də bərabərdir 11. Belə bir nəticəyə gələ bilərik ki, üçüncü qardaşın 11 yaşı Birinci qardaşın nömrəsi 14, yəni 25 yaşı var. A, i̇kinci qardaş qaldı. İkinci qardaş necə tapılır? Üç qardaşın yaşları cəmi 54-dən çıxın iki qardaşın yaşları cəmi 36-nı. Bu da bizə verir 18. Deməli ikinci qardaşın da 18 yaşı var. Bizə deyir ki, ortanca o qardaşlıq üçüncü qardaşın yaşları cəm. İkinci qardaş 18, üçüncü qardaş 11. Və bunların cəmi 29 yaş edir. Yəni ikisinin yaşları cəmi olacaq 29. Düzgün cavabımız 29. Davam edirik, müəllimlər. 6-cı sualımız belədir. Maraqlı bir sualdır və bir müəllimlər arasında bir belə deyək də çaxnaşma salıb bu sualımız. Demək, qeyd edir ki, perimetri 66 sm olan bir düzbucaqlıdır və sahəsi 49 olan bir düzbucaqlı çıxarılır burdan. Əgər bura 49 olacaqsa sahə olaraq, bura 7 olanda bura da 7 olacaq, düzdür? Deməli, perimetri də 66-dır, düzdür mü? 66-dan çıxaq enləri. Baxın, enlərin uzunluqları cəmini bu bizə verər 52. 52 də bu uzunluqların cəmidir. 52-ni də müəllimlər 2-yə böləndə 26 olar. Baxın bu uzunluq normalda 26-dır. Amma 7-sini kəsib götürülsə, burada qalır 19-u. Razısınız müəllimlər? Çünki bura birlikdə 26-dır. Tərəfi 7 olan bir kvadrat kəsib götürüldü. Düzdür? Deməli, yerdə qalan sahəmiz, baxın indi mən burada yaşıl rayon haşiyəyə alacam. Baxın yerdə qalan hissə budur. 19-u da vuracam 7-yə. Deyəcəm düzgün cavab 19 vuruş 7 133 kvadrat santimetrdir. Düzgün cavabımız 133. Davam edirik. Aha, artıq bu qədər. Sualımız bu qədər, müəllimlər. Növbəti sabah imtahanda bütün müəllimlərə, bütün Azərbaycan müəllimlərinə uğurlar arzu edirəm. Ə inanın özünüzə və yüksək nəticələrə layiqsiz like və yüksək nəticə alacaqsınız. Ümid edirəm bu video çərxində sizin üçün böyük bir əhəmiyyəti olacaq. Hər birinizə bol şans, uğurlar arzu edirəm və ən əsası özünüzə güvənin. Hər şey yaxşı olacaq. Sağ olun, eləlik.